Koronavirus infeksiyasına karşı qabaqlayıcı tedbirler devam edir. Əhalinin, əsasən də uşaqların çox istifadə etdiyi gəzinti gəmlərində də dezinfeksiya işləri aparılıb. Dünya ölkələrinin əksəriyyətində yayılan koronavirus infeksiyasının Azərbaycanda yarada biləcəyi təhlükənin qarşısında alınması məqsədilə profilaktik dezinfeksiya tədbirləri davam etdirilir. Belə tədbirlərdən biri hal-hazırda çəkiliş apardığımız Mirvari gəzinti gəmisində həyata keçirilir. Bir məsələni də diqqətə çatdıraq ki, bu gəminin ümumi sərnişin tutumu 446 nəfərdir və gün ərzində 6-7 dəfə səfərlər təşkil olunur məhz bu gəmi vasitəsilə. Onu da diqqətə çatdırmaq lazımdır ki, bu cür dezinfeksiya tədbirləri mütəmadi olaraq həyata keçiriləcək. Dövlət Dəniz Agentliyinin təşkil etdiyi dezinfeksiya işləri zamanı gəminin sərnişin salonu göyərtəsi, oturacaqlar, tutqaclar xüsusi məhlullardan istifadə edilməklə dezinfeksiya edildi. Bundan başqa Dövlət Dəniz Agentliyinin inzibati binasında, Agentliyin Dəniz Üzgüsülüyünün Təhlükəsizliyi Mərkəzində, Nəqliyyat və Texniki Təminat İdarəsində də dezinfeksiya işləri görüldü. Dövlət Dəniz Agentliyinin kollektivi ilə bütün işçiləri arasında sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanması üçün lazım tədbirlər yerləşdirilib və zamanında belə deyək də maarifləndirici işlərlə bərabər həm də eyni zamanda sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanması üçün bütün vacib tədbirlər həyata keçirilməkdədir. Bir gəzinti gəmisi də var ki, onun tutumu 60 nəfərdir və o gəmidə də dezinfeksiya işləri yerləşdirilib. Qeyd edək ki, Dövlət Dəniz Agentliyində sanitar gigiyenik vəziyyət daim nəzərdə saxlanılır. Bu istiqamətdə maarifləndirmə tədbirləri mütəmadi olaraq həyata keçirilir. Əhməd Məmmədov, Teymur Hüseynov, ATV Xəbər.